Azərbaycan mediası işini müasir trendlərə cavab vermək səviyyəsində qurmaqda maraqlıdır. Bu fikirlər İctimai Proseslər Media Müstəvisində mövzusunda keçirilən forumda səsləndirilib. Bildirilib ki, forum vasitəsilə medianı müasir tələblərindən və inkişaf tempindən irəli gələn tendensiyalar cəmiyyətin mediadan gözləntiləri baxımından yeni mərhələ başlayır. Media dialoqunun yaradılması cəmiyyətin sosial sifarişi kimi meydana çıxıb. Medianın İnkişaf Agentliyinin icraçı direktoru Əhməd İsmailov qeyd etdi ki, İctimai Proseslər Media Müstəvisində forumu ilə cəmiyyətin mediadan gözləntiləri baxımından yeni bir təcrübənin əsası qoyulur. Belə platformanı yaratmaqda Media İnkişaf Agentliyinin məqsədi informasiyanın peşəkar formada hazırlanıb ötürülməsinə məsuliyyət daşıyan media subyektləri ilə informasiyanın mötəbər mənbəyi funksiyasını yerinə yetirən dövlət orqanları arasında sağlam münasibətlərin qurulmasına dəstək göstərilməsi, ictimai məzmunlu jurnalistika kontentinin hazırlanmasında peşəkarlıq səviyyəsinin artırılmasıdır. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev vətəndaş müraciətlərinə operativ baxılmasında medianın rolundan danışdı. O qeyd etdi ki, həssas qrupları təmsil edən şəxslərin fərdi müraciətlərinin araşdırılmasında obyektivliyin, media prinsiplərinin gözlənilməsi və məlumatların rəsmi mənbədən dəqiqləşdirilməsi də vacib məqamlardandır. Nazir sosial müdafiə sahəsində aparılan islahatlara da diqqət çəkdi. Bildirdi ki, müharibə iştirakçılarına dəstək tədbirləri artırılması planlaşdırılır. 4 sosial islahat paketi çərçivəsində bu sahə üçün çox qısa olan bu müddət ərzində Azərbaycanda 4 milyon insanı əhatə edən 7 milyard manatlıq bir sosial dəstək tədbirləri formalaşdırıldı. Bu müddət ərzində ölkəmizdə əmək haqqı fondu 2,8 dəfə artdı. Minimum əmək haqqı 2,7 dəfə artdı. Orta əmək haqqı 75% artdı. Post müharibə dönəmində 128 min bizim müharibə iştirakçısı, müharibə əhli, şəhid əhli üzvümüzə 340 mindən çox dəstək tədbiri göstərilib. 118 min aylıq sosial ödəniş təmin olunub. 6 min mənzil, 600 avtomobil təqdim olunub. Forum cəmiyyəti narahat edən müxtəlif mövzularda panel sessiyalarla işini davam etdirdi. Əməkdar jurnalist Səadət Məmmədovanın moderatorluğu ilə keçirilən sessiyada sosial məsələlərin, məişət zorakılığı və erkən nikah kimi həssas mövzuların mediada düzgün işıqlandırılması müzakirə olundu. Bu istiqamətdə kütləvi informasiya vasitələrinin üzərinə düşən məsuliyyət barədə fikir mübadiləsi aparıldı. Turanə Tağızadə, Rahil Bəhluzadə, ATV Xəbər.